Real Televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Azərbaycan Respublikasının baş naziri Əli Əsədov bugün Rusiyaya rəsmi səfəri çərçivəsində Rusiyanın baş naziri Mikhail Mishustinlə görüşdü. Qeyd edim ki, görüş zamanı Azərbaycanla Rusiya arasında ticarət dövriyyəsinin artırılması, iqtisadi və mədəni humanitar sahədə əməkdaşlığa dair məsələlər müzakirə olundu. Bundan əlavə koronavirus infeksiyası ilə birgə mübarizə məsələsi də nəzərdən keçirildi. Qeyd edim ki, Rusiyanın baş naziri Mikhail Mishustin ölkələrimiz arasında ticarət dövriyyəsinin yüksələn xətlə inkişaf etdiyini bildirdi və Rusiyanın hökumət başçısı qeyd etdi ki, 44 günlük müharibədən sonra Azərbaycan, Rusiya və Ermənistan liderlərinin birgə imzaladığı razılaşma region ölkələrinin maraqlarına cavab verir və bu razılaşmanın iddialarının həyata keçirilməsi region ölkələrinin iqtisadi baxımdan yüksəlişinə səbəb ola bilər. Öz növbəsində Azərbaycanın baş naziri Əli Əsədov isə qeyd etdi ki, Azərbaycan Respublikası ilə Rusiya Federasiyasında əlaqələr bütün sahələrdə inkişaf edir və Azərbaycan Respublikası Rusiya Federasiyasının 44 günlük müharibədən sonra razılaşmanın əldə olunmasında iştirakından razıdır və Azərbaycan Respublikası 44 günlük müharibədən sonra imzalanmış razılaşmanın bütün müddəalarını tam şəkildə həyata keçirməyə razıdır və sonda Azərbaycanın baş naziri Əli Əsədov Rusiya Federasiyasının hökumət başçısı Mikhail Mishustini Azərbaycana rəsmi səfərə dəvət etdi. Qeyd edim ki, görüşdən həmən sonra iki ölkə arasında bir neçə sənəd imzalandı, daha doğrusu 6 sənəd imzalandı. Bu sənədlər arasında Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi ilə Rusiya Federasiyasının Kənd Təsərrüfatı Nazirliyi arasında baytarlıq sahəsində əməkdaşlıq haqqında saziş, Azərbaycan Respublikasının Dövlət Gömrük Federal Gömrük Xidməti arasında müəyyən növ mallarla münasibətdə gömrük nəzarəti nəticələrinin elektron qaydada qarşılıqlı tanınması haqqında protokol da imzalandı və qeyd edim ki, Azərbaycan baş nazirinin Rusiya səfəri çərçivəsində həmçinin Azərbaycan pavilyonunda Moskvanın Xalq Təsərrüfatları Nailiyyətləri Mərkəzində yerləşən Azərbaycan pavilyonuna pavilyon ilə də tanış olacaq. Həmçinin Rusiyanın İqtisad Universitetində də tədbirdə iştirak edəcək. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.